Salam uşaqlar. Bugünkü hərfimiz T hərfidir. T samitdir. Böyük T. Kiçik T. T hərfi sözün əvvəlində, ortasında və sonunda gəlir. İndi isə gəlin T hərfi ilə başlayan sözlərə baxaq. Top, tısbağa, telefon, timsah, tort. İzlədiyiniz üçün təşəkkür edirəm. Videomuzu bəyəndinizsə, abunə olmağı unutmayın.